Ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi münasibətilə Şəkidə Kanal S və ARB televiziyalarının və Şəki Şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə möhtəşəm bayram konserti keçirdi. Bayraq meydanında baş tutan konserti rayon rəsmiləri, Milli Məclisin deputatları, şəhid ailələri, qazilər və yüzlərlə Şəki sakini izləyib. Xoşanlarla yadda qalan konsertdə tanınmış incəsənət xadimlərinin və müğənnilərin çıxışları alqışlarla qarşılanıb. Tədbirdir, maraqlı keçir. Əziyyət çəkənləri sağ olsun. Təşəkkür edirik. Çox gözəl keçir. Çox razıyıq. Tədbirə gəlmişik qızlarla, maraqlı keçirərək. Yəni belə əylənirik qızlarla. Aydınbulaq kəndindən gəlmişəm. Yəni çox maraqlı keçir. Bayaqdan da baxırıq burada. Bu konsert çox super idi. Gəlməyimə dəydi. Bu layihədə əməkdaşlarımıza təşəkkürlərimi bildirirəm. Əməkdar artistlər Nüşabə Ələsgərli, Rəşad İlyasov, Babək Niftalıyev və digərləri ifaları ilə tamaşaçıların zövqünü oxşuyub. Bundan başqa Xan Rəqs qrupu, məşhur reper Qurt, tanınmış müğənnilər İlqar Xəyal, Vaqif Şıxəliyev, Səs Azərbaycanın iştirakçısı Tərxan İbrahimov və başqaları konsertdə çıxış edənlər sırasında olub. Gözəl konsertdə iştirak eləmək mənə də nəsib oldu. Gözəl Şəki şəhərində. Mən bu yurtda Şəkidə doğulmuşam. Ona görə Şəki mənə çox əzizdir. Ana torpağım deyəm və biz də Şəki cəmaat üçün, öz elim üçün gəlmişəm. Mən də öz təbriklərimi musiqi ilə çatdırıram sevənlərimə. Bu təkcə Şəkidə deyil, bütün Azərbaycan bölgələrindədir. Bu istər Qarabağda, istər Şuşada, Naxçıvanımızda, Azərbaycanın ümumiyyətlə digər bölgələrində, Gəncədə, Göygöldə, mən indi oradan gəlirəm. Orada da yəni ki, eyni abu-hava var. Və mən də bir Rəşad İlyasov olaraq, bir ifaçı olaraq, ölkənin bir sənət adamı olaraq bu işıqda zərrə qədər də rolum varsa çox xoşbəxtəm. Çox şərəf duyuram. Mən öz çıxışımı etdim. Gözəl də Şəki və Şəki ətrafı rayonlardan gələn adamlar alqışladılar, sevindilər. Hətta arxada oynayanlar da var idi. Təntənəli konsert proqramı atəş və şanlıqla yekunlaşıb. Gülgəz Mustafayeva, İlham Ələkbərli, İbrahim Yunusov, Zülfə Abdurrahmanov, Toğrul Əliyev, Şəki.